Elə səhər saatlarında işə gələn əməkdaşlarımız da bir, hətta iki saat gecikiblər. İşə gecikmə səbəblərini sübut eləmək üçün vəziyyəti çəkiblər. Gəldilər, göstərdilər ki, bu səbəbdən işə gecikmişik. Baxaq görək, əməkdaşlarımız hansı çətinliklərlə üzləşib. Gecədən başlayan qar Masazır qəsəbəsində də həyatı və hərəkəti iflic etdi. Demək olar ki, səhər saatlarından bir saatdır yola çıxmışam, amma hələ də Masazır dairəsinə qədər gəlib çıxa bilmişəm. Bunun səbəbi sondan ibarətdir ki, bir dənə də avtobus tapılmır, ictimai nəqliyyatdan söhbət gedə bilməz. Ancaq taksilərdən istifadə eləmək məcburiyyətindəyik. Onlar da qarı fürsət bilib qiyməti 2 qat artırırlar. Masazır dairəsində yaranan sıxlığı isə indi şəkildə göstərirəm. Hazırda Binəqədə stansiyası ərazisindəyik. Azadlıq transporti istiqamətində hərəkət edirik. Təbii ki, hərəkət demək olmaz. Kadrlarda da məlum olduğu kimi yollar iflic vəziyyətdədir. 1 kilometr yolu 1 saata gəlib çıxmışıq. Bu da Bakının dışı olan hazırlığı. Əvvəllər problemimiz tıxac idi. İndi həm buzlu yollardır, həm də tıxac problemi 2 qat artır. Axşamdan başlayan güclü qar səbəbindən yolları buz parlayıb, avtomobillərin hərəkətində maneələr yaranıb. Otomatik olaraq bu yolu 40 dəqiqəyə gedirdiksə, hazırda 1 saat 20 dəqiqə ki, bu yoldayıq. Vətəndaşlar isə avtobuslardan düşərək mənzil başına çatmaq üçün ya da hərəkət edirlər. Bu səhər Bakı ağ donunu geyinərək səhər qarşıladı. Axşamdan yağan qar artıq bir sıra problemlər də yaradıb. Bəzi vətəndaşlar bax belə dayanacaqlarda gözləyirlər və onlar adətən adi günlərdə 5 dəqiqədən bir gələn marşrutu artıq 40 dəqiqədir gözlədiklərini deyirlər. Axşam saatlarından yaxan qar şəhərin bir neçə yerini iflic vəziyyətə salıb. Bunlardan biri də Gələbə dairəsidir.